çıkabilecek mi? Ve fikir verin, İppo Nasai Komi ile Hidayet Heydarov rakibini məğlub edir. İki birbirini çok yaxşı tanıyan komanda yoldaşı olan judoçuların mübarizəsi və daha gənc idmançımız qalib gəldi. Asai Komi ilə Hidayet Heydarov təcrübəli rəqibini Olimpiya oyunlarının mükafatçısını, gümüş mükafatçısını məqlub edir. Bəli, bu gəncə diqqət hörməti tamaşaçılar. Bu gənc judoçu hələ çox maliyyətlər qazanacaq. Hərçənd gəlir Rüstəm Orucov da yaşı o qədər çox deyil. Hər iki judoçu hələ Azərbaycan judosuna uzun illər xidmət göstərəcək. Hər ikisi qələbəyə layiq idi, ancaq İslam Həmrəli oyunlarının qızıl medalını Hidayət Heydarov qazanır. Vaxtından əvvəl təmiz qələbə ilə İppolla qalib gəldi Hidayət Heydarov. Asai Komi ilə qələbə qazandı.